ki qaldı günahlar. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, əgər pis işi, günahı etməyi niyyətlənərsə, onu etməzsə, Allah Teala ona bir savab yazır. Misal olaraq bir kişi oğurluq etməyi düşünür, niyyətlənir. Lakin Allahı zikredir, Allahın qorxusu ona çatır, yəni Allah qorxusundan günahı tərk edir. Və buna görə ona kamil bir savab yazılır. Çünki o günahı Allah üçün tərk eləmişdir. Və buna görə savab qazanır. Necə ki, bu başqa bir ləfzdə açıq aydın izah olunaraq gəlmişdir. Yəni Allah Teala buyurur ki, o mənim üçün onu tərk eləmişdir. Hər hansı bir münkər bir işi etməyi düşünür, niyyətlənir, misal olaraq qeybət və sonra düşünür ki, xatırlayır ki, bu haramdır, Allah üçün onu tərk edir. Və buna görə ona kamil bir həsənə savab yazılır. Əgər insan bir o günahı düşündükdən sonra onu edərsə, ona bir günah yazılır. Artıq yox. Necə ki, Allah Teala Ən'am surəsi 160-cı ayədə buyurur, Mən cəə bil həsənəti fələhu əşru əmthəlihə və mən cəə bil seyyəti fələ yüczə illə mithləhə وَهُمْ لَا يُظْلَمُونَ Kim yaxşı bir iş görərsə, ona həmin işin 10 qat əvəzi savabı verirlər. Kim pis bir iş görərsə, ona həmin işin misli qədər cəza verirlər, onlara haqsızlıq edilməz.